Hər kəs salam dostlar, kanalıma gəldiyinizə xoş gəlmisiniz. Bu gün sizlərə yeni videoda e, bir bank tətbiqi haqqında məlumat verəcəm. Bir bank tətbiqi nədir? Çünkü onu pass edib bir bank tətbiqi Kapital Bankın e, bir mobil tətbiqidir. Yəni bu tətbiq vasitəsilə bütün imkanlardan istifadə edə bilərsiniz. Bank xidmətlərinin bütün imkanlarından yararlana bilərsiniz. Əvvəlcə e, sizlərə göstərdim ki, necə yükləyə bilərsiniz daxil oluruq Play Store-a və bura 1 bank yazırıq və birinci çıxaraq uğurub burdan üçlük. Yəni üçlükdür. Görəndiniz kimi 1 milyon artıq yüklənməsi var və Azərbaycanda bir nömrə tətbiqlərdən biridir ə, bank xidmətləri çərrsində. Dostlar, Birbank tətbibimizə daxil olduq. İlkincə sizə onu göstərim ki, ə, necə ki tənzimləyə bilər. İlkin ol deyim ki, əgər sizdə Azərbaycan dili olmasa, gəlirsiniz bu qraqda 3 ok deyə vurursunuz. Burdan tənzimləmələr. Yəni aşağıda belə bir işarə olacaq, parametrlər bölməsi ən alt bölmədə. On zənnə vurasınız və burda dil bölməsi çıxır. Yəni sizə ola bilər rus cavablar, ola bilər ingilis ola bilər. bilər. On zənnə vurasınız və burada dillər çıxır. Dillərdən də siz hansınız lazım olsa seçib vurursunuz zənnə. Yəni biz də Azərbaycan olaraq seçdik və əsas bölməyə qayıdırıq. Əsas bölmədə dostlar gördüyünüz kimi 4 dənə seçiməc var. Bir bank qeydət olanlar üçün giriş, kart üzrə qeydiyyat, mobil nömrə ilə qeydiyyat, filial üzrə qeydiyyat. Eee bunlardan biraz bəhs edeyim. Bir bank qeydət olanlar üçün giriş bu e, kart, yəni bir bankda e, kartı olanlar üçündür. Yəni bir bankda artıq bankın özündə bazasında olan insanlar üçündür. Kart üzrə qeydiyyatda, həmçinin və filial üzrə qeydiyyatda, həmçinin bankın öz bazasında olan vətəndaşlar üçündür. Bu imkanlar, əgər siz Kapital Bankla heç əlaqəniz yoxdusa, yəni heç bir nə qaz götürmüsünüz, nə bir kredit, heç bir şey götürmə bilcisinizsə, siz burada mobil nömrə ilə qeydiyyat bölməsi var. Yəni bu da çox sadə bir bölmədir. Sadəcə baxın, sual alt bölmədə prof işarəsi var və plus işarəsi var yanında. Mobil nömrə izləq qeydiyyat yazır. On zərlə vururuq və biz də burada bir şey istəyir. Deyir ki, qeydiyyat üçün tələb olunan məlumatları daxil edin. İlk xanıya, siz bu xanıya nömrənizi daxil edirsiniz. Məsələn 051 sağ ki 9 belə-belə daxil edirsiniz. Bu qədər. Və alt bölmədə fərdi infeksiyası nömrəsi, yəni pin kodunuzu istəyir. Şəxsiyyət vəsiqəsinin əgər köhnə şəxsiyyət vəsiqədirsə ən aşağıda 7 rəqəmli yəni kodunuzu yazırsınız bura. Əgər yeni vəsiqədirsə onlarda özü göstərir. Onu məsələn tutaq işi daxil edirsiniz. Aşağı xalda isə doğum tarixi seçirsiniz. Məsələn ilin üzərinə vururuq və ilin buradan seçirsiniz. ayı seçirsiniz və günü seçib tamam verirsiniz. Bu qədər sadə. Daha sonra davam et düyməsini vuracaqsınız və sizə telefon nömrəmizə kod gələcək. O kodu da həmin xanaya daxil edirsiniz. Bu qədər sadə. Dədiyim şifrə e, SMS şifrə bilməsi budur. E, daxil olduqdan sonra, yəni nömrənizi daxil etdikdən sonra, e, müştəridə təsdiqləmək üçün bu kodu, yəni telefonumuza gələn kodu təsdiq edirik. Yəni müştəridə təsdiq elədikdən sonra e, bura kodu yazırsınız. Əsmiş şifrə bölməsinə keçəndən sonra daxil oluruq, yəni bizə atır bu bölməyə. Bu bölmədə artıq siz öz kabrətinizin şifrəsini daxil edirsiniz. Yəni hansı şifrəni qoymaq istəyirsiniz də tətkəsin üçün onu seçib yazırsınız. Ə, şifrə ən az 8 simvoldan ibarət olmalı. Görürsüz qırmızı yazır o yazlarda və ən böyük yəni bir hərif ən az bir hərfdən ibarət olmalıdır. Yəni bir hərfdən çox olmamalıdır və şifrə ən az 1 dəqiqədən ibarət olmalıdır. Yəni sadəcə 2-3 dənə rəqəm yazırsınız, 2-3 dənə hərf yazırsınız, amma elə bilməsiniz ki, 8 simvoldan e, böyük. Həlli yəni, 8 simvoldan ibarət olmalıdır. Belədir. Dedi e, ki, dostlar, bu qədər sadə. Siz də bu şəkildə e, qeydət prosesini tamamlay bilərsiniz. Qeydətdən, yəni şifrə bölməsi keçəndən sonra, dediyim kimi, e, burada giriş kodunu təyin edin bölməsi açılacaq qarşınıza. Bu ledündə bu sizin sizdən başqa yəni tətbiqə ə, daxil olub sizin pulunuzu çəkməmək üçün yəni təhkərsiz baxımların önəmlidir. Kod ə, 4 rəqəmli koddur. Yəni hər dəfə daxil olub kodu yazırsınız. Onun üçün də mütləq şəkildə yadda saxlayın. Ə, 4 rəqəmli kodu təyin edirsiniz özünüzdən və aşağıya yerdən yazır ki, giriş kodu təkrarlayın. Həmin kodu təkrarlayırsınız və bu qədər sadə qarşınıza belə bir səhifə, yəni belə bölmə gələcək. Qeydiyyat üçün təşəkkür edirik. Artıq Kapital Bankın mobil bankçılıq tətbiqinin bütün imkanlarından istifadə edə bilərsiniz. Yəni, ə, yəni qeydiyyatdan keçsək bu qədər qeydiyyat xidməti sadə oldu. Altını bağlayırsınız, bu qədər sadə ə, bir şəkildə. Qeydiyyat prosesini bir bankda tamamladınız. İndi sizə daxilindəyik, bir banka daxil olan ə, bəzi prosesləri göstərəcəm. Necəcə olur bu barədə İcazəsinu göstərib. Baxın. Iı, sizdə burada görünür ki, digital kart məndə var. Hal-hazırda yəni məndə digital kart var. Bu digital kartı necə ıı, görmüşü, yəni necə aktiv edə bilib? Bu siz Gillette-dan çıxırdı birba fətbiqə də avtomatik şəkildə sizə digital kart açır. Yəni tim kart yoxdursa, ə, sırf yəni əldə olan Mastercard və Visa kart kimi, sadə bu virtualdadır, yəni bu tətbiqdədir. Amma yenə də hər yerdə keçərlidir. Onlayn alış-verişlərdə, ə, yəni supermarketlərdə, kartla ödənişlərdə və digər-digər ödənişlərdə yararlıdır və istifadəsi də əlverişlidir. Digər hissə göstərib hardan giririk? İlk ödə yuxarıda 3 nöqtə var, ora basırıq və burda kartlar bölməsi var. Kartlar bölməsinə vururuq. Kartla ödənişdə gördüyünüz kimi, mənim hal-hazırda digital kartım var və Visa klassikdir. E, gördüyünüz kimi, digital kart e, 0 AZN virtual və 6-da yazır. Məbləğdə yanda yazır. Digital karta üstə vururuq. Baxın, deyirik ki, burdan kart detalları. Kart detallarını vururuq. Kart detallarını vuranda e, bizə kartın məlumatları verir. E, Gəlin vuraq. Gördüyünüz kimi Kartın öbrəsini göstərir və yanda deyir ki, kopyalamaq şərəsi də var. O üzərinə vuranda baxın avtomatik şəkildə kart löbrəsi kopyalanır. Və onda istədiyiniz ödənişlə saytlı yapışdırıb ödənişinizi edə bilərsiniz. Kart məlumatları, yəni bitmə tarixi və arxasında olan 3 rəqəmli CVV və ya da CVV kodu burada hər də öyrələ bilərik. Burada kart məlumatları, bitmə tarixi, CVV və CVV olan üzərlə vurursunuz və deyir ki, kartın son istifadə tarixi, CVV kimi məlumatları nömrənizə göndərildə. SMS olaraq hazır bir baxda, gezidə keçdiyiniz dövrətdə isə ora göndərildi. Yəni ə, bizə SMS şəkildə indi gələcəkdir məlumatlarımız. Bu qədər sağ olun dostlar. Bu şəkildə yəni distinct kart məlumatlarını öyrələ bilərsiniz. Və 6-da yazır ki, digital card Visadır. Yəni Mastercard Visa olmamaz barəsində də yəni buradan öyrənə bilərsiniz. NFC pay da var. Yəni əlverişlidir bu da. E, Supermarketlərdə sizdən ödəniş olsun, sizdən digər şeylər. Gəl geriyə qayıdaq. Baxın. E, Gəl burdan əsas bölməyə keçək. Ödənişlər necə olur? ödənişlər bu ödənişlər NSF ödəyib köçürmələr, CardPay ilə bağlı növbəti bank videosunda ətraflı şəkildə sizlərə başa salacağam hər bir şeyi incəlilər. Sadəcə bu video qeydiyyat prosesinin bağlı idi deyə bu videomuz burada bitir dostlar. Amma yenə yəni də izləmədə qalın çünki super videolar daha gələcək. İstər belə tətbiqlər olsun, istərsə də xarici tətbiqlər və yoxdur internetdən qazanmaqla bağlı. Bu qazanmaqla bağlı videolar da tez-tez gələcək. Artıq aktivlik başladık kanalımızda. İnşallah gələcəkdə videolarımız da gələcək. Buna görə də kanalımıza abunə olun və zəng çıxır qovunu açın ki, xəbəriniz olsun gələmə bil. Və bu videoda like atmağı və yorum yazmağı unutmayınız, dostlar. Sağ olun dostlar, gələn görüşlər.